Yaxın günlərdə Bakı Ağır Cinayətlər Məhkəməsində özünü bloqer kimi təqdim edən Ata Abdullayevin mühakiməsi başlayacaq. Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşları tərəfindən həbs olunan Ata Abdullayevin işi üzrə istintaq başa çatıb və cinayət işinin materialları məhkəməyə göndərilib. Ata Abdullayev cinayət məcəlləsinin 182-ci maddəsi ilə ittiham olunur. Bu cinayət işi üzrə 4 nəfər zərər çəkmiş qismində tanınıb. Bunlar Əliyev Elmar Siyafətovlu, Babayev Cəmil Alimovlu, Əliyev Elçin Qulamağa oğlu və Həsənov Uşaqlar Xaxmarovludur. Ata Abdullayev bu şəxsləri şantaj edib onlardan pul tələb etdiyi bildirilir. Serial çəkmişlərdən Şahlar Həsənov Abşeron rayon icra hakimiyyəti başçısının masazır üzrə nümayəndəsidir. Elmar Əliyev isə Gənclər və İdman Nazirliyinin nəzdində yaradılan Tədbir Əməliyyat Komitəsinin maliyyə direktorudur. Ata Abdullayev bu ilin martında həbs olunub. O bundan əvvəl də oğurluğa görə məhkum edilib. Həmin vaxt da o həbs olunmuşdur.